Xəbər Bucağı YouTube kanalının dəyərli izləyiciləri, hər vaxtınız xeyir. Videomuzu bəyənib yorumlarda öz dəyərli fikirlərinizi bildirin. Kanala abunə olmağı unutmayın. Surət Hüseynov İstanbulda müalicə olunduğu xəstəxanada vəfat edib. Xəbər verir ki, bu barədə məlumat sosial şəbəkələrdə yayılıb. Əldə olunan məlumata əsasən uzun sürən xəstəlikdən sonra mərhumun mədəsində deşilmə yaranıb və bu səbəbdən başlayan qanaxma nəticəsində o həyatını itirib.